Vissza vértek a szemben! Hajrá! At qədim türkün tarixinin və onun həyatının ayrılmaz bir parçasıdır. Ona görə də qurultayda atlıların şousuna xüsusi yer ayrılıb. Atlılar müxtəlif bacarıqlarına nümayiş etdirirlər, uzaq hədəflərə oxla zərbələr endirirlər, nizə atırlar, həm yarışırlar, həm də gələn tamaşaçılara çox gözəl bir tamaşa təqdim etmiş olurlar. İki ildən bir keçirilən Buqats qurultayı türk xalqlarının birliyi və həmrəyliyini nümayiş etdirir. Tədbirin Macaristanda, yəni Avropa İttifaqında keçirilməsi xüsusi əhəmiyyət kəsb edir. Vaxtı ilə Avropada dominant olan türk mədəniyyəti yenidən öz yurduna qayıdır. Türk dünyasının lokomotivi. Azərbaycana isə qurultayda xüsusi maraq göstərildi. Azərbaycan dünyanın ən vacib siyasi platformasına çevrilməkdədir. Mən Bakını sülh meydanı adlandırıram. Azərbaycanın bu cür ali və mühüm platformaya çevrilməsi Prezident İlham Əliyevin zəhmətinin nəticəsidir. Azərbaycanın Qarabağdakı qələbəsi bütün dünyada Türk yaxınlaşmasının hərəkət verici qüvvəsi oldu. Qurultayda təqdim olunan sərgidə qonaqları ilk olaraq Azərbaycan stendi salamlayır. Burada qədim xalçalar, milli süvenirlər nümayiş olunur. Qonaqlara Azərbaycanın adət-ənənələri və dəyərləri haqqında məlumat verilir. Qurultayda fərqli ölkələr təmsil olunur, amma Azərbaycanın burada xüsusi yeri var. Azərbaycanın iştirakını biləndə biz çox sevindik. Mən Yaylaq Festivalında iştirak etmişdim. Bilirdim ki, ölkənin zəngin mədəni tarixi dəyərləri var. Ona görə də burada Azərbaycan stendi olacağını öyrənəndə çox sevindim. Qurultayın musiqi bölməsində Azərbaycan sənətçilərinin ifası səsləndirildi. Milli rəqslər nümayiş etdirildi. Azərbaycan zaten bizim kardeş ülkemiz. Diliyle, aynı zamanda gönül bağıyla her zaman bizim için kardeş. O yüzden güzel, bizim aşina olduğumuz bir musiki. Güzel gayet. Qurultayda türk xalqlarının milli mətbəx nümunələri də təqdim edilir. Macarların milli yeməyidir, ağ öküzün ətindən hazırlanır. Təxminən 1000 il bundan öncə Macarların əcdadları, maqyarlar bu torpaqlara gəldikdən sonra bu yeməyi bişirməyə başlayıblar. Çox maraqlı hazırlanma üsulu var. Heç bir formada ət hansısa bir məhlulun içində gözlənilmir. Heyvan kəsilən kimi bişirməyə başlayırlar. Təxminən 6-8 saat ərzində Vamxotda bişməlidir və hardasa hər yarım saatdan bir də bu formada əti çevirmək lazımdır. Səhər saat 10-da artıq qoyublar ocağa, təxminən axşam saat 6-da hazır olacaq. Türk xalqlarının Buqats qurultayı avqustun 12-sinə dək davam edəcək. Elzar Ağayev, Vüsal Qaraca, Azərbaycan Televiziyasının Qərbi Avropa Bürosu, Buqats, Macaristan.